Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyindəki ümumtəhsil müəssisələrinin məktəbə hazırlıq qruplarında 2017-2018-ci tədris ili üzrə məşğələlər başlayıb. Bu münasibətlə 20 nömrəli məktəb liseydə tədbir keçirilib. Bu tədris ili üçün Bakı Şəhər Təhsil İdarəsinin tabeliyindəki 263 ümumi təhsil müəssisəsində yaradılan 850-dən çox məktəbə hazırlıq qrupuna 22.000-dən çox uşaq müraciət edib. Məktəbə hazırlıq qruplarının məqsədi uşaqların tədrisə hazırlıqlı başlamaları, dərs prosesinə öncədən alışması, onlarda müəyyən bilik və bacarıqların formalaşdırılmasıdır. Ötən tədris ilinə əgər nəzər salsaq, 55% uşaq biz cəlb eləmişdiksə, bu il 65% məktəbə hazırlıq yaş qrupunda olan 65% uşağın məktəbə hazırlıq qruplarında dövlət hesabına ödənişsiz qaydada təhsil almasını təmin edəcək. Məktəbə hazırlıq qruplarına cəlb olunan uşaqları ümumilikdə həftədə 4 dəfə olmaqla 3 saat və ümumilikdə həftəlik 12 saat dərs məşğələləri gözləyir və bu əlbəttə ki, dərs məşğələləri zamanı konkret nəzərdə tutulmuş Azərbaycan Təhsil İnstitutu tərəfindən, Azərbaycan Respublikası Təhsil İnstitutu tərəfindən təsdiq olunmuş, yəni hazırlanmış kurikulum əsasında, dövlət standartları əsasında 7 məşğələ üzrə burada tutulur savad təlimi, ətraf aləmlə tanışlıq, fiziki mədəniyyət, musiqi və bir neçə belə oyun vasitəsilə təlim bu kimi mövzular əsasında uşaqlar məktəbə hazırlığa cəlb olunublar. Həftədə 4 gün fəaliyyət göstərən məktəbə hazırlıq qruplarında gün ərzində keçirilən 3 məşğələnin hər birinin müddəti 30 dəqiqə, məşğələlər arası fasilə 10 dəqiqə müəyyənləşdirilib. Bu qruplarda təhsil alanlar üçün ev tapşırığı nəzərdə tutulmur və onlar tədris vəsaitləri ilə dövlət hesabına təmin olunurlar. Oktyabrın 1-dən başlayan məşğələlər mayın 31-də başa çatacaq. Cəmilə Təmxanova, Ülvi İsmayılov, Agil Abdullayev, Carçı.